Əli ibn Əbi Talibin Kəbədə doğması nağıldır. Əli ibn Əbi Talibin Kəbədə doğmasının əsli yoxdur. O, hardansı gəlib. Özdə ki, təsəvvür edin, kim ki bunu çıxardıb, hansısa firqə. Təsəvvür edin, Əli ibn Əbi Talibi tərifləmək üçün çıxardıblar. Şərəf. Şərəfdir, qardaşlar. Əli ibn Əbi Talib doğulanda Peyğəmbər sallallahu aleyhi ve sellemə Peyğəmbərlik verilməmişdən səhih rivayətləri 8 il qabaq verilməmişdən Peyğəmbəri 8 il qabaq dünyaya gəlib Əli ibn Əbi Talib. O vaxt Kəbə sağı, solu, üstü, altı, çölü bütlə dolu idi. Bütüydü hər yerdə. Yəni bu tarixdir, qardaş. Nəinki sağı, altı, çölü, üstü, bütüydü hamısı. Və bunlar şərəfdir. Bununla əlavə Peyğəmbər sallallahu aleyhi ve sellem heyizli qadına tavaf eləməyi nəhir, qadağan edib. Yəni, sən demək istəyirsən ki, girib, insan anadan olanda anası, qadın nə halda olur? Qan axır, nifas və s. Kəbənin içində şərəfdir bu. Yəni, bunu çıxardan adam, bu fikirləşməyib ki, bu, nəvuz billah, yəni, Əli ibn Əbi Talibə məzəmmət deməkdir bu. Bu tərif deyil. Bunun, haradadır burada şərəf? Vallahi, bu, indi Əli ibn Əbi Talibin yəp istəmirik. Bunu deyən pisləyir Əli ibn Əbi Talibi. Dünən mən internetdə bir epizodla rastlaşdım. Nəzərimi cəlb elədi və onu açdıq, baxdıq qardaşlarına. Allah lənət eləsin vəhabilərə. Deyir ki, sual bu cürdür, yəni başlığın gördüyü açdıq. İmam Əli əleyhissalam doğrudanmı Kəbədə doğulub? Deyir, yox, bu bir nağıldır və əfsanədir. Sözdür də deyir də və sözün budur əsaslandırır. O kimdirsə, səsimi eşitsə, sözü olsa gəlsin Mingəçevirə, olmasa da mən başa gələndə görüşərəm onunla. Deyir ki, Həzrət Əli əleyhissalam bilirsiniz də, Beysətdən qabaq dünyaya gəlib. Yəni Peyğəmbərliyə çatmamışdır. Deyir, istəyirlər şiyələr Əli ibn Əbi Talibə bu minvalla şərəf versinlər ki, Kəbədə dünyaya gəlib. Bəli, istəyirik və elə bu cürdür. Cavabı var bunun. Yəni, o güya bizə cavab. Deyir ki, fikirləşmirlər ki, ya Peyğəmbərliyə çatmamışdan qabaq Kəbənin içi bütlə dolu idi. Bəli, Kəbənin içi büt, niyə fikirləşmirik ki? Onu elə biz demişik də sənə. Kəbənin içi bütlə dolu idi. Deyir, bir bütxanada dünyaya gəlmək şərəfdirmi? Zehinlər qarışdı. Bir bütxanada dünyaya gəlmək şərəfdirmi? İndi mən sizə də sual verirəm, ona da sual verirəm. Bir büt, bir məkanın qiymətini sındıra bilərmi? Sındıra bilməz. Allah bu cür göstərdi ki, sındıra bilməz. Bizim fikrimiz deyil bu. Ayəsini deyim sizə. Allah həkimdir ya yox. Həkimin mənası budur. Hər şeyi yerində yerləşdirən Allah. Hər işi öz yerində görən Allah. Allah Kəbəni müsəlmanlara qiblə elədi ya yox? Elədi. Əgər o bütləri ora qoymaq Kəbənin şərəfini salmışdısa, Allah bizi niyə şərəfsiz yönə yönəldir? Bu necə Allahdır? Bu necə Allahdır? Quranda deyir, فَوَلِّ وَجْهَكَ شَطْرَ الْمَسْجِدِ الْحَرَامِ Qiblə ayəsiydi, çöndü qiblə ki, Beytül Müqəddəsiydi. Dedi, ya Rəsulum, üzvü çöndər Məscid-ül Haramın bir hissəsinə. Ki, o bir fiqhi bəsdir. Bir hissəsi bir üstüdən lazım deyil, Kəbə ilə orta və orta tənzimləyib dayanırsan. Kəbənin bir hissəsinə də çıxsın, qiblə sayılar. Şətral Məscid-ül Haram. Dedi, üzvü çöndər Məscid-ül Haramın bir hissəsinə. Əgər orada bütün olmağı, Kəbənin dəyərin aşağı salıb, şərəfsiz bir yer eləyirdirsə,
Niyə görə Allah bu boyda haqsızlıq edib İslam dünyasına qarşı ki, şərəfsiz bir məkana namaz qıldırır? Bu bir. İkinci, Həzrəti Peyğəmbər buyurur, Hürmətul mümin əşəddu minəl Kəbə. Müminin hörməti Kəbədən çoxdur. Həzrət Əli şərəflənmək üçün ora getməmişdi. Şərəf vermək üçün ora getmişdi. Həzrət Əli orada doğuldu deyə bütpərəstliyin kökü kəsildi. Peyğəmbər demədi ki, ya, İslam'a Xədicənin pulu ilə Əlinin qılıncı nicat verdi. Həzrət Əli orada doğuldu ki, bütlər aradan getdilər və bütpərəstliyin sonu gəldi. Həzrət Əli getməmişdi ora şərəflənməyə. Həzrət Əli getmişdi ora şərəf verməyə. Həzrət Əli getmişdi bütlərin yanında olmağı yox, bütləri aradan götürməyə. Bu çıxıb bir sözdür də deyil. Hər sözə söz deməzlər ki. Səbəblara görə cavab verəcək. Qaf surəsi 18-ci ayə. Və mə yəlfizu min qavlin illa lədəyhi atidun və rəqib. Allah deyir, ağzınızdan çıxan hər kəlmə üçün 2 dənə mələk şahidi qoymuşam. Rəqiblə ətid. İkisi də yazır, qeyd edir və şahid olacaqlar. Həzrət Əli əleyhissalam deyib, buyurur, dünən dua kimi oxudu. Bədən üzvlərim mənə şahiddir. Və əntər rəqib aləyyə min vəraihim. Mələklərdən başqa, bədən üzvlərindən başqa, Allah sən mənə şahidsən. Böyle hər sözü deməklə olmaz ki. Ona görə imam buyurur ki, çalışın, bir sözü deyin ki, bilirsin. Bir şəxsə deyin ki, biləcək. Bir şəxsə deyin ki, biləcək. Hər adama hər sözü deməzlər. Mərhum Ayətullah Behçətə dedilər, niyə tələbə yetişdirmirsən? Dedi, daha yetişən tələbə yox. İndi pretenziyası olanlar deyirlər, bunun başı xərabdır, cəmaat göylərdə gezir, valihində ayrı ki, yetişən tələbə yoxdur. Gedin Ağa Behçətin qəbri qumdadır, gedin qəbirlə dərdini deyin. Birdən cavab verməsə sizə, səsinizi eşitməsə, siz onun səsini eşitməsəz, gedərsiniz qiyamətdə tutarsınız kişinin yaxasında ki, bu sözü demişsiniz. Onsuz eşitməyəcəksiniz, o da eşitməyəcək. Qiyamətdə danışarsınız. Niyəsini gedib ondan soruşarsınız. Söz deməyə əhl tapmırdı. Ayətullah Mütəhhəriyə dedilər ki, ağa, çox qəliz danışırsan, tələbələr səni başa düşünür. Dedim, mən özüm üçün bir əhl tapmamışam ki, sözümü deyim. Mən daha özümü sındırıb götürüb qoymuşam, tələbələrin səviyyəsinə bu cür olmuşam. Mütəhhəri kimi danışdan vəbşəm heç kim başa düşmür. Yoxdur da bu məzmunun başa düşəndə, neynəsin? Əllamə təbatəbə, tələbələr deyirlər, elə bir kitabları Londona yazır. Allah bunun ruhunu şad edir. Baxırsan, kitabdır da yazırsa. Ruçka ilə yazmır da, biraz iyilik bir şey. Başa düşmək yoxdur. İndi dursun Əllamə elə hamısı ilə ustadı kimi danışsın. Bilirsiniz də onlar necə danışırdılar. Bilirsiniz, bilmirsiniz, Əllamə Təbatəba ilə Qazi Təbatəba necə danışırdı. Heç rast gəlib sizə. Yusufla Züleyxa danışan kimi. Heç nə danışmırlar, otururlar, baxırlar bir-birinin üzrə, bütün məsələləri həll edirlər, gedirlər. Bir gün Əllamə Təbatəba bir dənə tələbə yetişdirmişdi, götürdü, gəldi Qazi Təbatəbanın, öz ustadının yanına. Dedi ki, ağa bir dənə tələbə yetişdirmişəm, buna bax. Dedi, yaxşı, götürdü, saldı otağı, qapını bağladı, Əllaməni çıxartdı var. Yarım saatdan sonra gördülər tələbənin suyu süzülə çıxırlar. Usta da Əllamə çox sağ ol dedi, o biri böyük Əllaməyə. Getdilər, yolda qapıdan çıxan kimi dedi ki, nə oldu? Əllamə amma usta Qazi Təbatəbaya bir söz demişdi ki, Təbatəbayı hələ yetişməyib, çaldı, apar biraz da. Dibini bellə, buna biraz su tök, o birindən demirəm daha. Torpağa zadın təzələ inanır, hələ yetişməyib. Ağa dedi ki, çox sağ ol. Çıxan kimi ayrı tələbəyə dedi ki, neynədir ki, sənə dedi, yetişməmsən? Deyir, heç nə, uzatdı məni yerə, ruhumu çıxartdı, yapışdırdı divara, dedi, indi qayıt qədəni var.
Mən də qayıdanmadım, dedi, kalsan, valla, get hələ torpağını tezələsən. Qardaş, indi elə gəl, 2 gün namaza gələnə dedi ki, mən sənə qarant verirəm, 2 gündən sonra buludları minib sürəcəksən. Ehtiyatda ol, səni minib sürməsinlər. Allahın verir öz Allahlığına xatir, aqibətimizi xətmini xeyr edir.